Salam, hörmətli YouTube kanalı ve Instagram izleyicilerimiz. Masazır qəsəbəsi Qurtuluş 93 əsas yaşayış kompleksində 6 mərtəbəli binanın hündür birinci mərtəbəsində 2 otağa düzəldilmiş, ümumi sahəsi 43 kvadrat metr olan əla təmirli, yenicə təmirdən çıxmış evmiş, evimiz satışa çıxmışdı. Mənzil hündür birinci mərtəbədə yerləşir. İlk növbədə koridorla sizi tanış edeyim. Ayağımızın altı istipoldur. Bu mənzilimizin sanitar qovşağıdır. Gördüyünüz kimi geniş ölçülərdədir. Mənzilimizin qonaq otağına sizi tanış edirəm. Və mərtəbənin hündürlüyü de sizə göstərəcəm. Bu mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi böyük ölçülərdə qonaq otağımızdır. Əla keyfiyyətli materiallardan təmir olunmuşdu mənzilimiz, bahalı aboylar. Bu həyətin görüntüsü, yəni beləni sizə göstərim ki, yəni kifayət qədər, bax gördüyünüz kimi ikinci mərtəbənin üzbəüz dayanmışıq. Kifayət qədər böyük hündürlükdədir. Bu mənzilimizin qonaq otağı, burada mənzilimizin mətbəx üçün nəzərdə tutulub yer, gördüyünüz kimi onu da geniş planda verim. Ərazidən, yəni kifayət qədər böyük ölçülərdədir. Mənzilimizin mətbəxidir. İndi isə keçin mənzilimizin sizə yataq otağını da tanış edəcəm. Bu isə mənzilimizin yataq otağıdır. Gördüyünüz kimi pəncərəsi də var. Bu da böyük ölçülərdədir kifayət qədər. Dediyim kimi, bahalı təmirdir, keyfiyyətli materiallardan istifadə olunmuşdur. Mənzilimiz əsas qurtuluşda 6-nın biri, ümumi sahəsi 43 kvadrat metr. Qiymətlə və əlavə olaraq başqa nə suallarınız varsa, əlavə zəng edib məlumat ala bilərsiniz. Bizdə satışda bir çox evlər var. O evlərdən də sizi tanış edə bilərik. Buyurun, bizi izləməkdə davam edin.